Oktyabrın 25-də Bakı Cinayətlər Məhkəməsində Nida Vətəndaş Hərəkatının həbsdə olan üzvü Qəyas İbrahimovun məhkəmə prosesi keçirilib. Hakim Ənvər Seyidovun sədrliyi ilə keçirilən iclasda fəala 10 il həbs cəzası verilib. Qəyas son sözündə deyib: "Mənə verilmiş ittiham üzrə özümü müdafiə etmək fikrim yoxdur. Vicdan olan hər kəs yaxşı bilir ki, həbsimin əsl səbəbi mənim bu ölkədə dərəbəyliyə, sistemə sivil şəkildə gənc tələbə olaraq etiraz etməyimdir. Heç bir yazılı qanunu pozmamışam. Sistem yazılmamış qanunları ilə köləliyi azadlıq kimi göstərməyə çalışır. Sistemin yazılmamış qanunlarını pozanda cəzasız qalmaq mümkün deyil. Yazılmış qanunları pozanda isə cəzasız qala bilərsən. Yazılmamış qanunları pozanda adamları şərləyirlər. Heykələ şüar yazaraq sistemin ədalətsizliyinə etiraz etməyim həyatda olmayan birinin ruhunun təhqir olunması kimi qiymətləndirilir. Öz babanın qəbrinə yazardın" deyirlər. Təhsilxana rəisi deyir ki, "Bu hərəkətlərinə görə xalq səni linç edə bilər. Heç özü buna inanırmı? Alçaqlığın hansısa pilləsində yer tutmuş polis rəisi bizə yer süpürtdürür. Ancaq bu məxluq qanmır ki, biz bununla alçalmırıq. Biz həbsxanaya girməyə göz alanlarıq. Biz onda alçalırıq ki, oturduğu kresloda köş salanlar, mən şaham deyənlər, mirqafarlar, səngərdə şəhid olan əskər alanlarını sürüyür." Statın sonu. Nida Vətəndaş Hərəkatının üzvləri Bayram Məmmədov və Qəyas İbrahimov mayın 10-u gecə saatlarında sabiq prezident Heydər Əliyevin abidəsinə "Qul bayramımız mübarək" şuarı yazandan sonra saxlanılıblar. Gənc fəallar narkotik maddələrin qanunsuz dövriyyəsində ittiham olunurlar. Onların cinayət işləri ayrı icraatlara verilib. Bayram Məmmədovun işi üzrə məhkəmə prosesi hələlik başlamayıb. Onların heç biri özünü təqsirli bilmirlər və Heydər Əliyevin heykəlini yazdıqlarına görə şərlənib həbs edildiklərini, istintaq zamanı işgəncələrə məruz qaldıqlarını bildirirlər. Azərbaycanda daxili işlər orqanlarına qanunsuz olaraq lotereyaların və idman mərc oyunlarının təşkili və ya keçirilməsi ilə əlaqədar cinayət işləri üzrə ibtidai istintaq aparmaq səlahiyyəti verilib. Azərbaycan Prezidenti İlham Əliyevin bugün imzaladığı Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə məsələləri haqqında qanun və həmin qanunla təsdiq edilmiş Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin tətbiq edilməsi barədə Azərbaycan Prezidentinin 2000-ci il 25 avqust tarixli 387 nömrəli fərmanında dəyişikliklər edilməsi haqqında fərman dəyişikliyini tapıb. 20 min nəfərin yaşadığı 23 yaşayış məntəqəsini birləşdirən, yeni istifadəyə verilən Cəllabad, Aslanlı, Zəngən, Soltankənd avtomobil yolunun Soltankənd hissəsi çöküb. Azərəftayol Açıq Təmizləyicilər Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib ki, çökmə prosesi yolunun 7-ci kilometrliyində intensiv yağışlar nəticəsində baş verib. Nəzərinizə çatdıraq ki, çökən yola 2013-2016-cı illərdə 13 milyon 200 min manat vəsait ayrılıb.